Fransa səfirliyinin qarşısında bir sıra qeyri-hökumət təşkilatlarının təmsilçiləri tərəfindən piket keçirilib. İştirakçılar ingilis və fransız dillərində hazırlanmış pankartlar qaldırıb, Qarabağ Azərbaycandır, Fransa ədalətli ol, beynəlxalq hüquqa hörmət elə kimi şüarlar səsləndiriblər. Biz bugün 13 təşkilat vətəndaş cəmiyyəti adından Fransa səfirliyinə müraciət üçün gəlmişik. Müraciətimizin əsas məqsədi ondan ibarətdir ki, bildiyimiz kimi Fransa senatında Qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasıyla bağlı müraciət ünvanlanır və bunu müzakirəyə çıxardılar və bu müzakirəyə, ümumiyyətlə müzakirəyə çıxara bilməyən bir məsələdir. Azərbaycan ərazi bütövlüyünü bütün dünya tanıyır, bütün beynəlxalq təşkilatlar tanıyır və Birləşmiş Millətlər Təşkilatının qətnamələri var ki, hansı ki Azərbaycan özü öz gücünə artıq bunu icra etmiş oldu və bu cür müzakirənin Senat tərəfindən müzakirə ümumiyyətlə baxılması məsələsinə Azərbaycan vətəndaş cəmiyyəti etiraz edir və 13 nəfərlik təşkilatından ibarət bir müraciət hazırlayıb və bugün biz deməli ki, Fransa səfirliyinin önündə öz etiraz səsimizi duyurmağa çalışırıq. Qeyd edək ki, 13 təşkilatın təklifi əsasında müraciət hazırlanaraq Fransa səfirliyinə təqdim edilib.